böyle bir problem var. Bize söz verilmişti ki bizim için ayrı vagon ayrılacak. Lakin hiçbir şey ayırmayıblar. Azerbaycanlılar Ukrayna'nın Xarkov şehrinden təxliyə oluna bilmirlər. Kütləvi informasiya vasitələrinə Xarkovda oxuyan tələbələrdən biri müraciət ünvanlayıb. Onun sözlərinə görə hazırda bir grup azerbaycanlı Xarkov vağzalında təxliyə edilmələrini gözləyir. Bildirib ki, Azərbaycanın Ukraynadakı konsulluğu və səfirliyi telefon zənglərinə cavab vermir və vətəndaşlar çarəsiz vəziyyətdə qalıb. Qeyd edək ki, az öncə Xarkovda Azərbaycan konsulluğunun yaxınlığına raket düşüb. Hazırda Kiyevdə raketlərlə vurulur. Diplomatların özünün təhlükəsizliyi sual altındadır. Vəziyyətlə bağlı Azərbaycan Xarici İşlər Nazirliyi vətəndaşların Ukraynadan çıxarılmasında Türkiyədən yardım istəyib. Hava məkanı bağlandığı və müharibə getdiyi, rəsmi strukturlar isə yalnız müharibə ilə məşğul olduğu üçün insanların təxliyəsində ciddi problem var. Hər kəsi salamlayıram. Hal-hazırda Xarkovun dəmir vağzalındayıq. Azərbaycanlılarla dəmir vağzalındayıq. Xaricilər də burada doldu. Böyük bir problem var. Bizə söz verilmişdi ki, bizim üçün ayrı vagon ayrılacaq. Lakin heç bir şey ayırmayıblar. Konsulluq cavab vermir, səfirlik cavab vermir. Hər yerə zəng eləmiş, registrasiyadan da keçmişik. Polislərlə danışırıq. Polislər deyirlər ki, biz imkan yoxdur, sizə heç bir yer ayrılmayıb. Hamıyla bir gidəcəyik. Sizin ən axırıncı yəni. Bombanı da ağzımızın içinə atırlar. Yani. Bombalar atılır düz babura. Polislər tərəfindən silkələnir. Çox xahiş edirəm, bu videoyla paylaşın, Facebook'da, Instagram'da, her yerde koy, hamı görsün. Konsulluq, səfiri her yerde deyir ki, köməkliyi olur, hamı çıxarılır. Heç kim çıxarılırmır, heç bir köməkliyi yoxdur. Kim ki çıxır, öz köməklə, bir tər güclə, bela ilə çıxır. Buradan bir tər cəmat gedir Lvov'a, Lvov'dan ayaqla 20 km qaça-qaça gedir sərhədə, oradan bir tər gizlənir. Heç bir köməkliyi yoxdur.